Hər birinizi xoş gördük yoldaşlar. Mən çox xoş xəbər sizinlə paylaşmaq istəyirəm. Müsahibələrdə bilirsiniz ki, bizdən çox nəticə əldə edən yoxdur deyirik. Əlbəttə ki, bunu sübut edəməliyik. Son 3 gün ərzində, yəni ayın 10-u, 11-i, 12-si və yəni bugün etibarən son 3 gün ərzində müsahibədən 6 nəticə əldə etmişik. Son 3 günə müsahibədən 6 nəticə. Bunlardan 3 dənəsi Naxçıvan Ekoloji və Təbii Sərvətlər Nazirliyidir. 2 dənəsi Azərbaycan Respublikasında Qobustan rayon icra hakimiyyət orqanıdır. Bir dənəsi isə Sahtaran icra hakimiyyət orqanıdır. Gəlin istəyirsiniz bu nəticələrlə daha yaxından tanış olaq və videonun sonunda bu nəticələri necə əldə etmişik, necə oxuyuruq, bu bilgiləri sizinlə paylaşacaq. Birinci nəticə əldə etmişik, gəlin Naxçıvan Ekologiyasını deyək başlayırıq. Birinci başlayırıq 16.7 almışıq. Naxçıvan Ekologiyasından ayın 11-i 16.7 bal. İkinci almışıq 16.3 bal. Naxçıvan Ekologiyasıdır ayın 10-u. Və üçüncü nəticəmiz isə deməli, ayın 12-si, yəni dünəndəlif Naxçıvan Ekologiyası 16 bal. Deməli, fikrimizi ümumiləşdirsək, Naxçıvan Ekologiyası 3 qəbul, bunların biri 16.7, 16.3 və 16 və s. Gələk Qobustana. Qobustana qəbul vermişik bir dənəsi 16 balla bu günlərim, bir də 2 gün bundan qabaq 16.3 balla. 2-7. Və bu günlərim Saatıran İcra Hakimiyyət Orqanına 18 bal qəbul vermişik müsahibədən, 18 bal. Əziz yoldaşlar, bildiyiniz kimi, bax, həqiqətən tam səmimi şəkildə deyirəm və mən bunu bütün videolarımda deyirəm. Bəzi müəllimlər götürür mən nəticələrimi paylaşır. Bəzi müəllimlər də, nə bilim də, haqsızlıq edirlər. Bu barədə geniş şəkildə danışmaq istəmirəm. Sadəcə bilməyinizi istəyirəm ki, bir çox insanda nəticə paylaşır, amma ortaqda heç nə yoxdur. O tələbənin, demək olar ki, 90% hamısı mənim yanımdan çıxıb gedib və yaxud da ki, o videolara baxıb, onun nəticəsindədir. Bax, doğru metod budur. Əgər siz müsahibəniz varsa, ümumi, daxili, müsabiqə üzrə müsahibə mərhələsinə hazırlaşırsınızsa, və bu müsahibədə uyğundur sözünü almaq istəyirsiniz. Yəni, inandırım ki, siz çox rahatdır. Bilirsiniz niyə? Çünki, bax, qanunvericilik isə nəzər, kitab baxım, kompüterə baxım, izah edirlərsə, yəni, ehtiyac yoxdur. Qanunvericilik nəzər şəkildə yox, praktik cəhdə öyrənməlisən. Dünya görüşün lazım olan sizlərini oxumalısan. Vəzifə proqramı söz yığın şəkildə yox, 400 səhifə yox, 100 səhifə oxumalısan, müsahibədə verilən suallar şəklində oxumalısan. Bax, bu qəbul olan 3 günə 6 nəticə var ya, bilirsiniz ki, bundan qabaqda 4 günə 12 nəticə, bax, həqiqətən deyirəm, öz hamısını görmüşsün nəticələr, short videolar olsun, növbətdə girin o canlı yeri olsun. Sizə inandırıram ki, yəni bu nəticələrin hər birinin bir nömrəli səbəb ondan ibarətdir ki, biz vəzifə proqramında olan 18 qanunu deyim, 20 qanunu deyim, 10 hamısını oxumamışıq. Çünki 10 hamısına sual verilmir axı. Bir dənəsi var, tikinti məcəlləsi. 200 maddədən ibarətdir. 200 maddədən sual verilməyəcək, verəcək 79-dan, tikinti icazə tələb olunmayan, verəcək 56-dan, verəcək 86-dan. 200 maddənin 30 maddəsi ehtimal ona sual aiddir. Bax, o 30 maddənin daha çox üstündə dururuq. Bilirik ki, oradan daha çox sual verəcək. 200 maddə oxumanın hamısını oxuyuruq. Bunu bilmək üçün də müəllimdə beyin lazımdır. Beyin. Bir çox insanlarda beyni yerinə başqa şeydir. Amma onu demirəm mən. Yanından tələbənin pulunu alır, yola verir. Sən bütün vəzifə proqramlarını bilməli sənkarına suallar verir. Ondan sonra özə müəllim deməlisən. Başa düşürsünüzmü? Əgər siz də öz işinizi etibarlı bir insan buraxmaq istəyirsinizsə, həqiqət deyirəm, tam səmimi şəkildə deyirəm. Orada saat 18.01-də nəticəyə baxıb, uyğundur, yaşlıdır sözünü görüb, sevmək istəyirsinizsə, müraciət edin, sizin işinizi həll edək. Sağ olun, salamat qalın.